Şey olmur da. Tamam. Test 4 Galata çemberde açıların yani çətin suallar da var, asan suallar da var. İndi uşaqlar kim hansılarını ev tapşırığında mən dənə-dənə eləyəcəm, bir yerdə müzakirə eləyək. Birinci sual. Kim eləyibsə desin. Eləyən var mı birinci sualı? Hı. Burada hətta paralellik var. Düzdür? Biraz daha da böyüdüm. Aha, necə? AB ilə CO'nun paralelliyi də var. Aha, buyur de. Niye? Paralel çarpaz bu şekilde. Düz değil mi? Hı hı. Sonra bir dakika. BC'ni birləşdirirəm deyirsən, düzdür mü? Sonra AO'nu birləşdirəcəm deyirsən. Aha, radiuslar oldu. Bir saniye. Aha, burada radiuslar oldu. Hı hı. 24 sonda burada 24 olur, düzdür? Onda radiuslar olduğuna göre 48 olduğuna göre 48 olur, düzdür mü? Hı hı. Yazın uşaqlar. Yazın, dənə-dənə hamısını həll eləyəcəm. İkinci sual. Rengini değişim. Hı hı. İkinci sual. Əbdülsəid necə eləyərik bunu? Yo, toplam olanda ne olur daha uşaqlar? Cəmi 180 olur. 180'den 44'ü çıxan neçə edir? 136. 52 ise qarşısı ne olur? 104. İndi 360 tapmayacaq olduğuna görə çıx ki, nə adili? 136, 104. 240. Geriyə qaldı nə? 120, 60. Çox savadlı oğlan. Yazın kitabınızı uşaqlar. İnanmıram elə. Çembərdə açı uşaqlar. Geometrinin en kolay bölümüdür. En asan bölümü. Buna ait yani yorucu suallar olabilir ama çok da şey olmuyor. Keçirəm, yazdınız da yəqin ki. İlyas yazdın. Növbəti sual, üçüncü sual. Xədicə de necə eləyərik? Bəli, fisil. Toplayanda hamısının cəmini 7, 9, 12x bərabərdir. Neçəyə? 360-a. X niyə bərabərdir? 30-a. 3 30 olanda 60, 30 da 4'e vuranda 120. 120 ise 60 gələndə 80, 2'ye 180, 2'ye bölən neçə elədi? 90 dərəcə. Yazın. Adil yaz. Toplayıp ikiye bölürdü. Kural var idi. Kuzu keselim. Aha. Növbəti sualı keçirəm icazənizlə. Adam deyər buyurun müəllim. Hı hı. Növbəti sual ne olur? 4. İleyen var mı? De. Burada 18 de var ya. Ha? Hani o BC'yi. Ha, bu da burası 18'dir. Aha. 36. Bura bir dənə A deyirəm əvvəlcə, düzdür? Hələsinə bir deyək, qoy mən də yazım. Aha. Hə, açıq bucaq 180 olduğuna görə 86, 36, BC-yə nə qədər qalır? 58. Oranın da yarısı olduğuna görə 29 yazın qəşəng. Arasına başımın de.
Növbəti sualımız 5-ci sual. Yazan var. Ayşegül yazmısan mı? Abdülsəid yazmısınız? Yazmamışsınız. Çox asan sual. 53-ün qarşısı nə olar? Tələsmə. Ha, YC oldu neçə? 106. İndi bura 106-dırsa, 180-dan 106-nı çıxanda neçə olur? 74. 74, 74. Belədir neçə? 148. 32. İndi biz də keçmişik ki, x-i tapanda 74-dən 32-ni çıxıb neyinlə? 2-yə bölürəm. 42-ni 2-yə böləndə nə eləyir? 21 eləyir. Yəni D bəndi. Yazdınız? Yazdın Xədicə? Əbdülsəd yazdın mı? 6. 6 maraqlı sualdır. Bir adilliyi necə eləyərik? Asan tutur. 90 qabağı nə olur? Adam deyir. 180. Ay sağ ol. 100, 360-dan 180-i çıxanda eləyir 180. Hərəsindən düşür nə? 90, 90. Biz də demişdik ki, böyük göstərən kiçik göstər çıxıb 2-yə böləndə halal olsun adil. Bəli. Yazın. Bu neçən sual idi? 6 olar.